uşaqlarım olduqdan sonra mən gördüm ki, təhsil sistemində hansısa problemlər var. Əsas problem ondan ibarətdir ki, uşaqlar nə isə bir şeyə əllə toxunmurlar. Onlar ola bilsin ki, formulları bilirlər, ola bilsin ki, onlar hansı uğurlar qazanırlar təhsildə, 600 bal toplayırlar. Amma onlar fizikanın mahiyyətini bilmirlər. Onlar bilmirlər ki, bu proseslərin kökündə duran nələrdir. Onları izah eləməkdən ötürü öz evladlarıma, onların dostlarına, yaxınlarına, qohuma, qardaşa mən eksponatlar hazırladım və eksperimentlər apardım və eksperimentlərlə mən fizikanı sadə dildə izah eləməyə çalışdım. Mən ixtisasca mühəndis layihəçiyəm və Texniki Universiteti bitirdikdən sonra 5 il mühəndis layihəçi kimi çalışmışam və ondan sonra artıq avtomobil sahəsində işləməyə başlamışam. Əsas işim odur. Amma muzey mənim belə hobbimdir və ürəyimdən keçən bir işdir və mən çalışıram ki, hər zaman o muzeydə faydalı ola bilim. Bu da nədən əmələ gəldi? İlkin eksponatları demək olar ki, mən balaca uşaq vaxtından yığmağa başladım. Amma böyüdükdən sonra, həm də ki, uşaqlarım olduqdan sonra mən gördüm ki, təhsil sistemində hansısa problemlər var. Əsas problem ondan ibarətdir ki, uşaqlar nə isə bir şeyə əllə toxunmurlar. Onlar ola bilsin ki, formulları bilirlər, ola bilsin ki, onlar hansı uğurlar qazanırlar təhsildə, 600 bal toplayırlar. Amma onlar fizikanın mahiyyətini bilmirlər. Onlar bilmirlər ki, bu proseslərin kökündə duran nələrdir. Onları izah eləməkdən ötürü öz evladlarıma, onların dostlarına, yaxınlarına, qohuma, qardaşa mən eksponatlar hazırladım və eksperimentlər apardım. Və eksperimentlərlə mən fizikanı sadə dildə izah eləməyə çalışdım. Sonradan artıq bu eksperimentlər çoxaldı, eksponatlar çoxaldı və bir hədəf liseyi var, o bizə dəstək oldu ki, gəlin bunları burada bizdə yerləşdirin və hal-hazırda muzeyimin bir filialı orada yerləşdir. Sonradan Pedagoji Universitetin fizika fakültəsindən də dedilər ki, əgər belə yəni mümkündürsə, bizdə də yerləşdirin və ikinci filial da oradadır. Hədəf liseyində olan bu əsasən belə deyək də, elementar fizikanı orta məktəb səviyyəsində Ali məktəbin belə deyək, orta kurslar arasındadır, amma Pedagoji Universitetdə olan artıq orada biz kvant fizikasını görə bilərik, biz orada elektronların difraksiyasını görə bilərik. Daha belə deyək, elmi avadanlıqlar orada quraşdırılmağa başladı. Mən bu muzeyi quraşdırmaq üçün çoxdan yəni fikrim olub və daha çox dünya təcrübəsini öyrənməkdən ötürü demək olar ki, dünyanın bir çox muzeylərində oldum. Və həmin muzeylərdən təcrübə topladım və o muzeylərdə mənim gördüyüm ən xoş şey o idi ki, ora insan axını daha çox idi. İnsan axını orada müqayisə üçün deyim ki, o elə bil ki, bizim ən böyük mollarımızda olan insan axını orada cəryan edirdi və ora gələn tələbələr, şagirdlər, onların əsas fikri nə isə bir şey öyrənmək, hansısa bir fənni keçəndə onlar gəlib ora həmən fəndə, həmən tutaq ki, dərsdə nələri keçəcəklərsə, onları müəllimlərlə gəlib orada araşdırırdılar, orada görürdülər, baxırdılar və bu sistemdə hazırlayırlar. Mən də ona görə muzeyimi interaktiv muzey kimi etdim ki, insanlarda toxunma, hərəkət olsun, onlar əlləri ilə hiss eləsinlər, özləri bir eksperiment aparsınlar və mən əsasən bunu sual-cavab tipdə muzeyə səyahəti təşkil edirəm ki, onlar qoyub düşünsünlər. Çünki mən fikirləşirəm ki, mənim uşaq vaxtdan nələr yadımda qalıblar? Onlar yadımda qalıblar ki, onları mən o dəqiqə bilməmişəm, mən onu öyrənməkdən ötürü hansısa bir əziyyət çəkmişəm, nələrsə düşünmək məcburiyyətində qalmışam. Ona görə də düşünürəm ki, muzey də belə olmalıdır. Muzeyimiz Respublikada ilk elmi interaktiv muzeydir və onun sosial muzey olmasını mən istəyirəm. Sosiallıq nədə görürəm? Fikirləşirəm ki, bura hər bir adamın töhfəsi olmalıdır, hər bir adam ora nəsə bir şey qoymalıdır. Məsələn, elə eksponatlar var ki, onu mənə yazıblar sosial şəbəkətə ki, bəs biz muzeyə bunu vermək istəyirik. Baxmayaraq ki, həmən eksponat mənim üçün o qədər də və ya muzey üçün o qədər də dəyərli deyil, amma həmən adamın bu istəyinin mən qarşısını almamışam, onu cəlb eləmişəm, gedmişəm kilometrlərlə həmən eksponatı götürüb gətirmişəm. Məqsəd odur ki, o adam fikirləşəcək ki, mənim də burada bir əməyim var, mən də bura bir şey qoymuşam və dostuna, tanışına deyəcək ki, bax, orada belə bir muzey var, mənim də orada bir eksponatım var. Mən istəyərdim ki, çox adam bu haqda düşünsün, çox adam nələrisə gətirsin, qoysun və bundan fəxr eləsin. Çünki hər bir adamda fəxr etmək, yəni hansısa bir gördüyü işə görə fəxr hissi olur və bu hisslərini bu işdə xərcləsələr daha yaxşı olar deyə belə bir sosial muzeyi planlaşdırmışam. Bəzən görsən ki, muzeyimizə
gələn müəllimlər olur, tələbələr olur. Onlar deyirlər ki, bəs bizdə məktəbdə bu vəsaitlər yoxdur, heç bir vəsait yoxdur, biz heç nəyi göstərə bilmirik. Bu doğrudan da problemdir. Amma mən fikirləşirəm ki, əsas problem vəsaitin olmamasında deyil. Vacib olan element burada müəllimdir. Müəllim həmin prosesləri göstərə bilər. Hansısa bir üsulla göstərə bilər. Mən hətta iddia edə bilərəm ki, fizika dərsində, tutaq ki, orta məktəbdə olan istənilən fiziki prosesi mən elementar üsullarla göstərə bilərəm. Məsələn, tutaq ki, adi bir vərəqin köməkliyi ilə mən Bernoulli qanununu göstərə bilərəm və ya adi zibil torbasının köməkliyi ilə də Bernoulli qanununu göstərmək olar, izah eləmək olar. Adi bu iynə ilə şpritsin köməkliyi ilə biz orada presin işləməsini göstərə bilərik. Bu, yəni, belə deyək, 5 qəpiklik təcrübələr sırasındandır. Belə şeylər çoxdur. Tutaq ki, Arximet qanununu göstərmək üçün sən bir üsul tapa bilərsən, məsələn, bir butulkanı tutaq ki, gördün, keçisini çəkdin, sonradan onu suyun içərisində qoydun, orada keçisini çəkdin və uşaqlar bunu gördülər. Yəni, elə sadə üsullarla göstərmək olar. Vacib olan şey müəllim faktorudur. Müəllimin təcrübəsinin olması lazımdır. Bu cəhətdən mən tutaq ki, bir nərdivançı proyekti var. Onunla bu yaxında danışırdıq və istəyirdim ki, dediyim tipdə eksperimentləri göstərin və bu yaxında yəqin ki, bunu icra edəcək. Bunun adını qoymaq istədik əvvəlcədən ki, 5 qəpiklik eksperimentlər və sonradan fikirləşdik ki, bunun adını qoyaq təcrübəli müəllim. Təcrübəli müəllim deyəndə hamıda belə bir fikir əmələ gəlir ki, bu, yəni uzun müddət işləmiş bir müəllimdir. Amma mən onu elə saymıram. Təcrübəli müəllim o müəllimdir ki, hansı ki təcrübələrlə öz fənnini göstərir. O göstərir ki, bu təcrübələri aparmaqla o şagirdə izah edə bilir. Təcrübələr haqqında, məsələn, hal-hazırda kitablarda bəzi şeylər göstərilir. Həmin təcrübələrin aparılması bəzən görsən o qədər də realistik olmur. Onun o qədər anlamlı da olmur bəzən görürsən. Bəzən görürsən, orada səhvlər olur. Mən, məsələn, çox kitabların düzəlişlərində iştirak eləmişəm, yazmışam, paylaşmışam və nazirliklə də istəyərdim ki, bu sahədə əməkdaşlıq olsun və ümumiyyətlə, bu təcrübənin, muzeyin olması, muzeyə insanların gəlib olunması, ümumiyyətlə, haradasa mərkəzləşmiş bir nöqtələrin olması Respublika üçün çox vacibdir ki, insanlar gəlib bir yerdə təcrübələri görə bilsinlər, onun izahatını eşidə bilsinlər. Deməli, muzeyimi düzəldəndən sonra, hazırlayandan sonra bunu istədik ki, dövlət qeydiyyatından keçirək. Bir dəfə müraciət elədim, amma sonradan nəsə, yəni nazirlikdə də böyük dəyişikliklər oldu və hal-hazırda bu son bir neçə gündə mən həm Mədəniyyət Nazirliyinə muzeyin qeydiyyatı alınması üçün icazə istəmişəm və həm də Təhsil Nazirliyinə yazmışam ki, Təhsil Nazirliyində dəvətləmişəm ki, gəlib muzeyimizi görsünlər. Çünki hal-hazırda təhsildə çox böyük reformalar gedir və mən istəyərdim ki, elmi yanaşmalar da burada öz yerini tapmış olsun. Muzeyi əsasən hazırlayanda mən düşündüyüm oldu ki, insanlar aktiv olaraq orada iştirak eləsinlər, nələrsə görsünlər, biləsinlər. Hal-hazırda nələri görə bilərlər? Məsələn, mən buxar mühərrikindən tutmuş, yəni ilk mühərrikdən tutmuş, ta ion mühərrikinə kimi mühərriklər və işlək vəziyyətdə hazırlamışam və muzeyə gələnlər onu orada görə bilərlər. Muzeyə gələnlər orada Arximet qanununun görə bilərlər ki, Arximet qanunu necə təsir edir. Orada Arximedin əgər rəvayəti yadınızdadırsa, orada tac hazırlanır və Arximet orada Evrika deyir. Burada mən tac hazırlamaq, qızıldan tac hazırlamaq imkanım olmayıb, amma mən bir üzük düzəltmişəm və onun köməkliyi ilə onu göstərə bilərəm. Sonra biz orada tutaq ki, ayda və ya günəşdə hansı maddələrin olmasını necə təyin edirlər? Yəni, spektral analiz necə gedir? Onu insanlar orada görə bilərlər. Orada Oxkurt kamerasını görə bilərlər. Orada Respublikada hazırlanmış ilk dronu görə bilərlər. Həmən dronu da elə mən özüm hazırlamışam. Mənim bir hobbimdə modelizmdir, yəni radio modelizmdir, radio ilə idarə olunan uçan qurğulardır. Və ilk dronu da mən hazırlamışam və həmən dron oradadır. Orada levitasiyanı görmək olar, maqnit üzərindən levitasiyanı görmək olar, səs levitasiyasını görmək olar. Səsin dalğa olmasını mən əyani olaraq göstərə bilərəm. O da yenə də elementar, yəni bir üsulla göstərə bilərəm. Sonra magnetizmi, elektromagnetizmi çox sadə dildə başa salmaq imkanım var. Yəni, ora gələnlər onu görə bilərlər.
Orada daha müasir texnikalar da görə bilərlər və düşünürəm ki, hər bir gələn adam üçün, yəni biz muzeyə gəlmə yaşını məsləhət görürük ki, 9-dan yuxarıya olsun. Yuxarıda heç bir məhdudiyyət yoxdur. Çünki, məsələn, orada gördüyümüz şeylərin hamısını, hazırladığımız şeylərin hamısını mən özüm hazırlamışam və onlar mənim xoşuma gəlirlər. Deməli, ona görə yaşda heç bir fərq yoxdur. Hər bir adamı mən orada heyrətləndirə bilərəm. Düşünürəm ki, ora gələnlər mütləq oradan gedəndə hansısa bir bilik və savad əldə etmiş olacaqlar. Mən bayaq qeyd elədiyim kimi dünyanın bir çox muzeylərində olmuşam və o muzeylər çox möhtəşəmdirlər. Məsələn, Viyana Texnik Muzeyi bizim Elmlər Akademiyasının təkcə baş binası yox, onun yanında olan bütün binalar qədər bir muzeydir. Sözsüz ki, mən də arzulayıram ki, bizim Respublikamızda da belə bir muzey olsun və mən təcrübə toplamışam və o işdə də dəstək olmağa hazıram ki, belə bir muzey hazırlansın. Çünki bir şəhəri digər şəhərdən, bir ölkəni digər şəhərdən, ölkədən fərqləndirən əsas cəhət, yəni baxılacaq şey ancaq muzeylərdir. Çünki mağazaya getsən, eyni şirkətlərin mallarıdır, yemək istəsən, eyni şirkətlərin satdığı mallardır. Amma muzey həmən yeri xarakterizə edən bir yerdir. Bu yaxında, məsələn, texniki muzeylərdən saysaq, Azərbaycanda mən ancaq Suraxanı Gəmi Muzeyini deyirəm, o da xoşuma gəldi və bu da yəni oxşayır ki, Mədəniyyət Nazirliyi də texniki hissələrə çox fikir verir. Amma Azərbaycanın çox böyük yəni nailiyyətləri var. Bizim tutaq ki, neft sahəsində bizim mütləq belə bir muzeyimizin olması lazımdır ki, orada Azərbaycan tarixi, Azərbaycanda olan texniki inkişaf, onların hamısını biz həmən yerdə görə bilək. Həm də aydındır ki, insanlar üçün texnikanı başa salmaq üçün, fizikanı başa salmaq üçün belə bir muzeyə böyük ehtiyac var. Bəzən görürsən ki, deyirlər ki, tutaq ki, Arximed qanunu, ümumdünya cazibə qanunu Newtonu kəşf eləyib. Adamlara elə gəldi ki, o qanunu onlar kəşf ediblər. Əslində, onlar onu kəşf eləmiblər, o təbiətin qanunlarıdır. Sadəcə, onlar onu görüblər və ona fikir veriblər. Bəzən görürsən ki, bizim qarşımızda da elə şeylər olur ki, biz onlara fikir vermirik. Onu bir adi şey kimi qəbulluyuruq, fikir vermirik. Amma fikir versək, onun içərisində nə qədər elmi şeylər görürük. Mən muzeyə gələnlərdən hər zaman soruşuram ki, tutaq ki, baxın, evdə siz kranı açırsınız da, əsasən də qadın xeylaqlar. Krandan hər zaman istifadə edirsiniz və kranı açanda görürsünüz ki, oradan hava ilə bir yerdə su gəlir. Bu nə üçün belə əmələ gəlir? Onu heç fikirləşmisinizmi? Baxmayaraq ki, bu qədər istifadə etmisiniz. Çox adam deyir ki, yox, mən ona fikir verməmişəm. Amma onun özündə də bir elm var. Elm ondan ibarətdir ki, suya qənaət olsun deyə, qənaətli olsun deyə və bir də ki, su qırağa sıçramasın deyə, onun o ucluğunu elə düzəldə bilər ki, Bernoulli qanununa görə oradan axan su özünə havanı birləşdirir. Ona hava qarışır, hava ilə gəlir. Hava ilə gəldiyi üçün birincisi onun böyük sahəsi olur, yuma daha yaxşı olur, ekonomik olur. İkincisi də ki, içərisində hava olduğu üçün o yerə dəyəndən sonra sıçramır. Bunu necə təyinləmək olar ki, doğrudan da bu belədir, yoxsa yox? Bir dənə stəkanı götürürsən sadəcə, o suyun altına salırsan, görürsən ki, stəkanın içərisində qabarcıqlar əmələ gəlir, qabarcıqlar oradan çıxır. Sən stəkanı qaldırırsan, əgər bu kranın ucluğu o su hissəsinə gəlib dayandı, görəcəksin ki, artıq orada qabarcıqlar olmadı. Bu deməkdir ki, ora gələn hava hardansa qıraqdan, Qəbələdən və ilaxırdan gəlmir, amma o elə bizim otağın havasıdır ki, orada sirkulyasiya eləyir. Və bununla biz Bernoulli qanununun elmdə olmasını görürük. Ona görə də muzeydə mən hamıya dediyim odur ki, ətrafınıza elmi cəhətdən baxın və elmi cəhətdən istənilən məsələyə yanaşsanız, uğur qazanarsınız. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyə dək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır.
Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.